Dağlı Qarabağda şimaldan cənuba doğru hərbi əməliyyatlar davam edir. Ordumuz işğal olunmuş torpaqlarımızı qarış-qarış düşmən işğalından azad edir. Ermənistan isə qorxu içərisindədir. Belə ki, Ermənistanın Xarici İşlər Naziri Zöhrab Nasakyan Fransanın France 24 telekanalına müsahibəsində deyib ki, geniş miqyaslı əməliyyatlar onları çox narahat edib və əlavə edib ki, rəsmi İrəvan kompromisə hazırdır. Stat. Əlbəttə, münaqişənin Fransa, ABŞ və Rusiyanın daxil olduğu ATƏT-in Minsk qrupunun vasitəçiliyi ilə həllini istəyirik, buna sadiqik. Münaqişənin sülh yolu ilə həll edilməsi, kompromisə əsaslanan həll variantının tapılması marağımıza uyğundur. Statın sonu.